1992-ci ilin Ordu qəzetindən o dövrün Daxili İşlər Naziri İskəndər Həmdoğla bir müsahibə oxudu. Müxbir ona deyir ki, İctimaiyyət prezidentin ailəsinin yaşayışından narahatdır. Çünki Elçibəyin evi yoxdur, o indi harada, necə yaşayır? Nazirin verdiyi cavab məni xeyli təəccübləndirdi. O deyir ki, prezident qardaşı gildə, onun ailəsi isə Naxçıvanda yaşayır. Sentyabrda Əbülfəz Elçibəy artıq 3 ay idi ki, prezident idi. Bu müddətdə o, hələ ailəsi üçün ev almayanmış. 1992-ci ildə çıxan Deyirdim ki, bu quruluş dağılacaq kitabında səhifə 92. Əbülfəz Elçibəy evsizliyi ilə bağlı bəzi qeydlər edib. Stat, o yerdəki millətin hamısı kölədir, hamısı faciənin içində yaşayır və məmləkət dağılır. Orada evin olub-olmaması elə bir şey deyil. Qardaşımın evində yaşayıram, burada ayrıca otağım var, yazıram, oxuyuram. Məndən vəziyyəti 100 dəfə pis olan insanlar var, 5 balası, 10 balası var. Nəmin, xəstəliyin içində, zirzəmdə çürüyürlər. Mən xaricdən gələndə kağız gətirmişdim ki, növbəsiz ev versinlər. Getdim Bakı Sovetinə. Mən növbədəykən bir yaşlı qadın ora gəldi. Oradakı adam qadına dedi ki, səni dinləmək belə istəmirik. Qadınsa deyirdi ki, 4 nəvəm var, oğlum da ölüb. Uşaqlar xəstəlikdən ölürlər. Sonra məndən soruşdular ki, siz nə istəyirsiniz? Dedim ki, sizin kimi adamdan heç nə istəmirəm. Bu cür adama siz ev vermirsinizsə, sizdən nə alsam, xeyir görmərəm. Bir-iki ayrı sözlə dedim, çıxdım getdim.